Artıq Lənkəranlıların və ətraf rayon sakinlərinin çoxdan gözlədiyi bir gün gəlib çatdı. Lənkəran Asan Xidmət Mərkəzi artıq bugündən fəaliyyət göstərməyə başlayıb. Lənkəran, Astara, Lerik, Yardımlı rayonlarında qeydiyyatda olan ümumilikdə 500 minə yaxın vətəndaş bu Asan Xidmətin mərkəzlərindən istifadə edə biləcək. Biz daha ətraflı məlumatları Asan Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Elnur müəllim Niftəliyevdən öyrənməyə çalışacağıq. Salam, buyurun. Salam. Hər vaxtınız xeyir, mən də sizi salamlayıram. Bəli, sizin dediyiniz kimi, bilirsiniz ki, Lənkəran Asan Xidmət Mərkəzinin açılmamışdan qabaq biz səyyar formada Lənkəranda vətəndaşlarımıza xidmət göstərirdik. Elə sizin televiziya vasitəsilə dəfələrlə bu reportajlar tamaşaçılara təqdim olunub. Ötən gün isə ölkə başçısının iştirakı ilə sadəcə 27-ci mərkəzimizin açılışı oldu. Ölkə üzrə 27-ci, Cənub bölgəsi üzrə isə bu 2-ci mərkəzimizdir. Bilirsiniz ki, bundan qabaq Masallıda Asan Xidmət Mərkəzi fəaliyyətə başlamışdı və illərdir fəaliyyət göstərir. Bu mərkəzimizdə də vətəndaşlarımıza dövlət orqanları, özəl şirkət, müəssisələr tərəfindən 400-ə yaxın xidmət göstərilir. Burada bilirsiniz ki, hər bir asanın açılışı həm də yeni iş yerləri deməkdir. 214 əməkdaş çalışacaq və asanı könüllərsiz də təsəvvür eləmək olmur. Hazırda 40 cari könüllümüz var ki, elə bugündən başlayaraq Cənub bölgəsində, Lənkəranda vətəndaşlarımızın xidmətindədirlər. Bəli, bir qədər əvvəl də biz gördük ki, artıq əhali vətəndaşlar bu xəbərə eşitdikcə müraciət eləməyə başlayıblar. Yəni ilk mərhələdə belə bir qeyd demək olar mı ki, hansı müraciətlər daha çoxdur burada? Bəli, ənənəvi qaydada bilirsiniz ki, şəxsiyyət vəsiqəsidir, ümumi vətəndaş pasportlarıdır, sürücülük vəsiqələrinin dəyişdirilməsi, notariat xidmətləri xüsusilə indi biz birinci mərtəbədəyik, ikinci mərtəbədə notariat xidmətləri təqdim olunur vətəndaşlarımıza və bu xidmətlərə ilkin olaraq müraciət var. Hətta havanın Lənkəranda kifayət qədər belə deyək, qarlı olmasına baxmayaraq biz düşünürdük bəlkə vətəndaşlar az olacaq, amma kifayət qədər artıq müraciət var, vətəndaşlarımız bura yaxınlaşırlar və xidmətlərimizdən yararlanırlar. Cənab yaxşı, çox sağ olun. Bir də bunu da öyrənmək istəyərdim ki, yəni burada hansısa bir yeni xidmət fəaliyyətə başlayıblar ya da hansısa bir innovativ yeniliklər tətbiq olunub. Bu mərkəzimizdə də dediyim kimi digər mərkəzlərimizdəki kimi bütün xidmətlər vətəndaşlarımıza təqdim olunur və hər bir asan xidmət mərkəzinin açılışında ölkə rəhbərliyinə yeni innovativ layihələr təqdim olunur ki, ötən gündə istisna olmadı. Bu innovativ yeniliklər ölkə rəhbərliyinə təqdim olundu və bu innovativ yeniliklər tədricən gerçəkləşəcək. Onlardan da biri, məsəl üçün, bilirsiniz ki, bugünlərdə ölkəmiz prezident seçkilərinə hazırlaşır və seçki ərəfəsində vətəndaşlarımıza belə bir yenilik təqdim olundu ki, asan xidmət mərkəzlərində növbə terminalları var və artıq o növbə terminallarında vətəndaşlar öz seçki statusunu da yoxlaya biləcək. Yəni, bir şəxsiyyət vəsiqəsini o seçki statusuna yoxla terminalında daxil etməklə hansı dairədə, hansı məntəqədə səs verməli olduqlarını çox rahat biləcəklər. Burada da istisna deyil, vətəndaşlarımız yaxınlaşıb tanış ola bilərlər. Təşəkkür edirik. Yəni, inanırıq ki, bundan sonra digər ehtiyac olan bölgələrimizdə də asan xidmət mərkəzləri fəaliyyətə başlayır və onun istiqamətində də işlər görülür. Mən təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun. Bəli, eşitdiniz bununla bu qədər. Biz çəkilişlərimizi davam etdiririk. Reportajımız olacaq. Buyurun, söz sizdə.